Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının Viyana şəhərində yerləşən baş ofisində beynəlxalq hüquq pozuntularına qarşı mübarizə. Post-münaqişə dövründə xalqlar arasında barışın, sülhün bərqərar olması üçün beynəlxalq hüququn əsas götürülməsi mövzusu ilə bağlı dəyirmi masa təşkil edildi. Aparılmış müzakirələr zamanı münaqişə bölgəsindəki dinc əhaliyə dəyən zərərlə bağlı ətraflı fikir mübadiləsi aparıldı və bu kontekstdə Xocalıda 30 il bundan öncə dinc əhalinin başına gətirilən müsibətlər diqqətə çatdırıldı. Azərbaycanın Avstriyadakı səfirliyi və Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin təşkilatçılığı ilə keçirilən konferans Xocalı faciəsi ilə bağlı yeni yanaşmaların sərgilənməsi, Ermənistan və Azərbaycan arasında davamlı barışığın Xocalı faciəsi perspektivindən dəyərləndirilməsi ilə əlamətdar oldu. Soyqırımı və kütləvi qırğınlara qarşı Budapeşt Beynəlxalq Mərkəzinin sədri Georgi Tatar Xocalı hadisəsinin Ermənistan tərəfindən qəbul edilməsinin vacibliyini vurğuladı və rəhbərlik etdiyi Beynəlxalq Mərkəzin barışıq üçün etiraf et təşəbbüsünə başladığını elan etdi. While we looked into the past, biz keçmişimizi unutmadan gələcəyə baxmalıyıq. Bu səbəbdən də Xocalı faciəsinin 30-cu il dönümündə belə bir təşəbbüslə çıxış etdik. Qarşıdakı bir il ərzində barışıq üçün etiraf et çağırışına uyğun olaraq fəaliyyətimizi davam etdirəcəyik. Əsas məqsədimiz faciənin qəbul edilməsi ilə davamlı sülhə və sabitliyə nail olmaqdır. Xocalı faciəsinin tanınması bəşəriyyətin mənəvi borcudur. Bu səbəbdən də mən barışıq üçün etiraf et çağırışına qoşuldum. 30 ildir ki, bu hadisə öz tarixi qiymətini gözləyir. Xocalının etiraf edilməsi münaqişədən sonra iki xalq arasında qarşılıqlı anlaşmanın, dialoqun əsasını qoyacaq. Biz barışıq üçün etiraf et ideyası ətrafında beynəlxalq koalisiyanı yaratmaq və Ermənistan cəmiyyətinə Xocalı faciəsinin tanınması üçün çağırışlar etmək niyyətindəyik. Xocalı faciəsi qurbanlarının xatirəsi Viyanada həm də klassik musiqi gecəsi ilə anıldı. Azərbaycanın Avstriyadakı səfiri Rövşən Sadıqbəyli Xocalı faciəsi haqqında ətraflı məlumat verdi. Səfir faciədən ötən 30 il ərzində Xocalıya ədalət kampaniyası çərçivəsində həyata keçirilmiş layihələr haqqında danışdı. Vurğulandı ki, 44 günlük müharibədəki tarixi qələbədən sonra artıq Azərbaycan xalqı Xocalı faciəsi qurbanlarının xatirəsini fərqli duyğularla qeyd edir. Çıxış edənlər faciəyə hüquqi qiymətin verilməsinin təkcə Azərbaycan üçün deyil, bütün bəşəriyyət, humanizm dəyərləri üçün xüsusi əhəmiyyət daşıdığını qeyd etdilər. Daha sonra tanınmış musiqiçi Abuzər Manafzadənin dirijorluğu ilə Viyana Şəhər Orkestri klassik musiqi əsərləri səsləndirdi. Konsertdə Azərbaycan və dünya klassik musiqi əsərlərinə, eləcə də Xocalı faciəsinə həsr edilmiş əsərlərə xüsusi yer verildi. Xocalı faciəsinin tanınması tarixi zərurətdir. Mən çıxışımda da buna toxundum. Bu istiqamətdə vətəndaşlar, siyasətçilər, beynəlxalq təşkilatlar, bir sözlə hər kəs öz üzərinə düşəni etməlidir. Mən bir gün 1992-ci ilin 26 fevralında baş verənlərin ədalətli qiymət alacağına inanıram. Klassik musiqi konserti iştirakçılarına Xocalı faciəsi, Qarabağ həqiqətlərindən bəhs edən kitab və broşurlar paylandı. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Viyana, Avstriya.